bir dənə bu ağacın əncam çəkin. İstəyirsən sallanım sınacaq indi. Yox, sonra kimin cərimə olunasan? Bu ağacı göstərdilər ki, bir dənə mani törədən bu ağacdır. Bəli, bəli, səhv eşitmədiniz. Nizami rayonu Kamil Balakiyev küçəsi 45 ünvanında yaşayan sakinlər onları cana yığan ağacın kəsilməsini tələb edirlər. Amma hələ ki buna nail ola bilməyiblər. Elə bu məqsədlə də ilkin xəbərə müraciət ediblər. Deməli, vaxtı ilə kəsilməsi tələb olunan bu ağac yeşik-yeşik bar verib. Bina sakinləri də həmin bardan bəhrələniblər. Amma vaxt keçdikcə ətrafa kök salan və daha sonra qurmağa başlayan yaşıllıq indi əsil baş bəlasına çevrilib. Ağacın kökü 5 mərtəbəli yaşayış binasının kanalizasiya sistemini az qala iflic edib. Bu da öz növbəsində kanalizasiya borusunun tutulmasına və binadakı mənzillərdə xoşagəlməz qoxunun yaranmasına səbəb olub. Çörək yiyə bilmirik evdə, çörəyin, xörəyin dadını bilmirik uca. Elə bil kanalizasiya lükün üstündə oturmuşuq. Siz evə girsəz, adi bir qohum gəlsə, biz o qohumu qarşılaya bilmirik. Ağac o nədir? Quru ağacdır da. Onu dişi ilə də kəsmək olar. Niyə icazə vermirlər onu kəsməyə? Bu ağacı göstərdilər ki, bir dənə mane törədən bu ağacdır. Bizə deyirik, özümüz yığışaq, kömələşək, çıxardağın. Deyirlər olmaz. Yəni bu ağac sizə qənim kəsir. Bəli, bəli. Bu ağaca görə bütün millət bu binada əziyyət çəkir. Bu ağacı kəsməklə iş bitmir. Necə? Ağacı kəsməklə iş bitmir. Kökündən çıxmalıdır bu ağac. Kanalizasiyanın qarşısını da tutan bunun köküdür. Ağacın uzandıqca uzanan kökünün izi ilə gedib çıxdıq binanın arxa tərəfinə. Pəncərəsi bu yana açılan sakinləri bir ana istəyir ki, oturub ağlasın. Görün, baxın, bu mənim pəncərəmdir. Mən də deyirəm ki, bunu açıram, bunu açıram. Amma mümkün deyil, boğuluruq. Səhərdən mən nə isə yandırıram ki, belə iyi olmasın. Ərazidə çox yubanmayıb məsələ ilə bağlı ilk olaraq Nizami Su Kanal İdarəsi ilə əlaqə saxladıq. İdarənin rəis müavini Qurban Quliyev dəfələrlə bu qurumuş ağacın kəsilməsi ilə bağlı müvafiq qurumlara müraciət etdiklərini bildirdi. Həmin binanın kanalizasiya borularının da istismar müddəti qurtarıb və qarşısında olan 8 metr hansı ki, bu görünən yer ərazidə olan kanalizasiya xətti istismar bitdiyindən tamamilə sıradan çıxmışdır. Onu dəyişmək üçün müxtəlif aidiyyatı qurumlara, təşkilatlara müraciət eləmişik. Dəfələrlə nümayəndələr gəlib və yerində baxış keçiriblər, şəkillərini çəkib aparıblar. Ancaq hələ ki, bizə razılıq vermirlər ki, biz həmin xətti yenisi ilə bərpa eləyək. Belə olan halda üst tuturuq Ekologiya və Təbii Sərvətlər Nazirliyinə. Nazirliyin Ekoloji Ekspertiz Agentliyinin Təbiətdən İstifadə Tənzimlənməsi Şöbəsinin müdiri Fariz Qasımov sözügedən problemdən xəbərdar olduqlarını və əraziyə baxış keçirdiklərini bildirdi. Məsələ əlaqədar Nazirliyin əməkdaşları tərəfindən yerində baxış keçirilmiş, xəttin üzərində olan yaşıllıqların xəttin təmirinə maneə yaratdığı müəyyən edilmişdir. Odur ki, tərəfimizdən Azərbaycan Respublikası Nazirlər Kabinetinin 30 avqust 2016-cı il 321 nömrəli qərarı ilə təsdiq edilmiş yaşılıqların götürməsi qaydası müvafiq bəndinə əsasən mühəndis kommunikasiya təminatı sistemlərinə maneə yaratdığı üçün sözgedən yaşılıqların yerinin dəyişdirilərək yaxın ətrafda əkilməsinə dair rəy bildirilmişdir. İstədikləri yar idi, yetirdi pərvərdigar. İlkin xəbərin ərazidəki çəkilişindən sonra bu problem də öz həllini tapacaq.